Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin tapşırığına uyğun olaraq Xocalı şəhərinə növbəti köç karvanı yola salınıb. Ölkənin müxtəlif ərazilərində yataqxana, sanatoriya, pioner düşərgəsi, yarımçıq tikillər və inzibati binalarda müvəqqəti məskunlaşmış ailələrdən ibarət köç karvanı mayın 29-da Bakı şəhərinin Qaradağ rayonundan yola salınıb. Bu mərhələdə Xocalı şəhərinə 24 ailə 88 nəfər köçürülüb. Doğma yurda qayıdan Xocalı şəhər sakini Zümrüd Əzim qızı Əliyeva bildirib ki, Xocalıdan 2 qumbarayla çıxmışdım. Yoldaşım döyüşçü idi, mənə silahla davranmağı öyrətmişdi. Dedi, erməniyə əsir düşmək yoxdur. Mənə də 2 qumbara vermişdi ki, biri ilə erməniləri, biri ilə də əsir düşsəniz özünü də uşaqları da partladarsan. Atam, qardaşım, qaynatam, qaynanam, əmilərim Xocalı faciəsinin qurbanları olublar. Yaxın günlərdə də analiz vermişik. Qalıqların içərisində mənim də doğmalarımın olacağına, tapılacağına ümidimiz var. Bugün Xocalı şəhərinə köç edən keçmiş məcburi köçkün Gülarə Şahsuvar qızı da bildirib ki, 26 fevral gecəsini xatırlayanda hələ də özümü pis hiss edirəm. Ermənilər qəfil hücuma keçib bizi çöllərə saldılar. Həmin gecə bir faciə yaşadıq, vəhşət yaşadıq. Əliyalı insanlara silah tuşladılar, hamını güllədən keçirdilər. Şükürlər olsun ki, ailəmi, balalarımı salamat çıxara bildim o güllə yağışından. Amma bizim ruhumuz, mənəviyyatımız, gəncliyimiz, ömrümüzün ən baharlı çağı, arzularımız, xəyallarımız güllələndi o gecə. Belə gözəl sonluğu heç vaxt düşünməmişdim. Bir gün öz evimizə, yurdumuza qayıtmaq çox çətin görünürdü. Xocalı faciəsinin canlı şahidləri qeyd edib ki, bu günləri bizə yaşatdığı üçün Ali Baş Komandanımıza, Müzəffər Ordumuza minnətdarıq. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin.